Salamünaleyküm değerli Hak Səsi TV1 izləyicilərimiz. Bu günlərim Beləsivan rayonunun demək olar ki, Cəbrayıl qəsəbəsindəyik. 15 sayılı məktəbin, baxın, bura güya stadiondur. Yəni yaşkın hələ heyvan zad yoxdur. Bu kol-kös buraları basıb, vətəndaşlar müraciət eləmişdi, amma hərə bir işin dalıcandır da. Biz Hak Səsi TV1 olarak günlərim gəlmişik, burada bir çəkilişi edib göstərdik. Aidiyyəti orqanlar, yatanlar oyansın zəhmət olmasa. Bu ərazi niyə belə olmalıdır? Şəhid adına olan məktəbdir. İndi məktəbi qarşı tərəfdən də sizə göstərəcəm. Cənab Prezidentin də şəklini vurmuşsunuz ora. Heç olmasa bu şəhidin adından ayıbdır. Bunu düzəldin. Ondan sonra bu kol-kösü buradan yığışdırın. Aidiyyəti orqanlar, hanım onun bələdiyyəsi, hanı icra nümayəndəsi, görsənin də nə qədər gizlənərsiniz. Bu millətin bu qarşısında Cənab Prezident deyir ki, bütün məmurlar qulağını açsın, eşitsin. İki mən qatışıq bu vəzifədə. Ona görə ki, hamımız vətəndaşlara xidmət edək. Bəs hanı sizin xidmətiniz budur? Kol-kös it balalayıb. Burada müraciət edən adamlardan deyir ki, burada itlər balalayıbdır. Uşağımız rahat bu küçəni başa vura gedə bilmirlər. İndi qarşı tərəfdən məktəbi göstərərik sizə, inşallah. Hələlik bu da qədər. Dəyərli izləyicilərimiz, bu məktəbin yan tərəfindəndir, baxın, arxada. Ona bax, ora kol-kös də yığıblar. Sanki elə bir ki, təndir qalayacaqlar. Məktəbi qabaq, qarşı tərəfdən də göstərərik, inşallah. Bayrağımız həmişə orta olsun. Bax, kol-kösdür. Aidiyyəti orqanlar. Bu kol-kösün içində, qarşısında da güya mağaza var, o da ki, fırlıcada da işləmir. Görək, qapı açıq olsa, lap yaxından yoldaşlarım elə dəyərli izləyicilərimizi tanış eləyərik. Buyurun. Bu da 15 sayılı məktəb. Cəbrayıl qəsəbəsində. 9-cu qəsəbədir də bura. Allah kömək olsun. Allah şəhidlərimizin məkanını cənnət eləsin. Orada bizim şəhidlərimiz də var. Onu da, onları da götürək. Bəli. Allah məkanlarını cənnət eləsin. Bu qədər şəhidi olan, belə bir dəyər məktəb olan bir qəsəbəni belə kol-kösün içində saxlamaq olarmı? Aidiyyəti orqanlar, sizdən soruşuram. Sizin vicdanınız da belədir. Sağ olun, var olun. Bəli, dəyərli izləyicilərimiz, hələlik ki, direktoru əvəz eləyən Şamayev Qəribə xanımdır, yəqin ki. Qəribə xanım, doğrudan da sizin məktəbin ətrafı qəribədir. Bura bir əncam çəkin. Hara müraciət eləmişsiniz? Bizim YouTube kanalında nömrəmiz var. Bu məsələ ilə bağlı müraciət elədiyiniz yerləri deyin ki, onlara müraciət eləmişik. Nə şəhər icra nümayəndəsi baxmır, qəsəbə icra nümayəndəsi, nə də bələdiyyəsi. Sağ olun, var olun, növbəti görüşlərimizə qədər.